İyunun 19-cu günorta İrandan Ermənistana keçmiş ağır tonlajlı yük avtomobillərinin Xan kəndinə doğru hərəkət etdiyi görüntüləri yayımlanıb. Üzərində İran bayrağı olan 124872 FAS rəqəmləri ilə BAN nömrəli yük maşını dövlət qeydiyyat nömrəsini dəyişərək Ermənistana məxsus 16US195 dövlət nömrə qeydiyyatı ilə Rusiyanın sülməramlı kontingentinin nəzarətində olan postdan asanlıqla keçərək Xan kəndi istiqamətinə hərəkət edib. Üzərində Hamınafas yazılmış yük maşını akşam saatlerinde geri qayıdaraq Ermənistana keçib. Elə həmin gün saat 17 radələrində 022DL99 dövlət nömrə nişanlı üzərində Ark Tabriz yazılmış yanacaq daşıyan yük maşını Xan kəndiyə yollanıb və geri dönməyib. İranlı sürücülər artıq yeni fənddən istifadə edirlər. Onlar Ermənistan ərazisinə daxil olanda İranın dövlət nömrə nişanlarını çıxarır, avtomobilə Ermənistan nömrələri vuraraq Xan kəndinə hərəkət edirlər. Bu kimi görüntülər zaman-zaman yayımlanıb. Sonuncu belə görüntülər yayılandan sonra İranın Azərbaycandakı səfiri bəyanat yayaraq bildirmişdi ki, video və fotolar, məlumatlar araşdırılacaq. Bir qədər keçdikdən sonra səfirlik nəticəni açıqlayaraq görüntülərin və məlumatların dezinformasiya olduğunu bildirmişdilər.